Bu günləri silsin, Azərbaycan büdcəsinin bütün parametrinizi sizə danışaq. Danışaq, bütün parametrinizi. Özünü müzakirə etməyə gəlmişdik. Başqa bir özünü. Biz əslində... Siz dediniz ki, daxili məsələlər də, biz beynəlxalq məsələlər daxili məsələlər. Həm də bizim vaxtımız yekunlaşır artıq. Mən istədiyim bu qədər sinirlərini çəkinir ki, bu mövzulardan çəkinmək. Yox, yox, mən arayış vermir ya. Yaxın danışan siması, siz də deyirsiniz ki, bunda hazırlaşmamışam. Hazırlaşmamışam, mən həmişə hazır. Mən bu günləri silsin, Azərbaycan büdcəsinin bütün parametrinizi sizə danışaq. Danışaq, bütün parametrinizi. Pul ayrılıb? Təhsilimizə ayrılıb tutaq ki 3 milyard. 3 milyard yox, nə qədər ayrılıb? Mən sizə sual verim, ayırdığınız pulun neçə faizi gəlir universitetlərə? Mən hazırlıqlı adamam, mən onu da itham eləmiyim, mən bütün büdcəni sizə danışa bilərəm. Google sizdən yaxşı bilir, hər şey, siz mən vurum çıxsın orada, nə istəyirsiniz? Lazım deyil. Sizi bu rəqəmləri demək statistikadır, Google orada olacaq. Siz mənim sualıma cavab verin, neçə faiz dövlət sifarişli ali məktəblərdə təhsil alan tələbə var, onu deyin. Tələbənin sayı vacib deyil. Neçə faiz deyin? Tələbənin sayı vacib deyil. Bu vacibdir. Siz pularınızı taxta part alma. Emin Əmrullayevin ilk qərarı 1 milyonluq aparata mebel almaqdır. Mən neynir o pulunu ayırım? Ermənistanın büdcəsi çoxdur, Azərbaycan büdcəsi çoxdur. Dəfələrlə bizimki çoxdur. Onda niyə avtobus şoförünə az pul verirsiniz? Bax, dava budur, bax, yoxsa çoxdur, çoxdur, bilirsiniz. Komitə rəhbərinizdə 100 minə maşın alır, onu bizə nadir. Siz bir epizodan, mən faktlarla, rəqəmlərlə danışan insanam. Biz burada danışırıq ki. Qalan olur, nağıldır, hekayə. Biz burada danışırıq ki. Dilin onu söz. Neyse ki, 4 milyard pul ayrılıb da təhsillər. 4,6. Laf gözəl, 4,6 milyard pul ayrılıb. Mən deyirəm ki, Emam mənim, o 4,6 milyardın neçə faizi dövlət sifarişli tələbələrə ayrılıb? Neçə faizinə, məsələn, Bakı dövlətə yataqxanalar dikilib? Orada artıq tələbələr... Detallara getmə, artıq o başqa bir şansa. Yaxşı, onu pulu nəyə xərc deyirlər o pul? Məsələ, onda deyilir, kimə nə qədər pul? O pul ayrılır, gedib çatdırmı? O, siz ona nəzarət edə bilirsinizmi? Rəqəmlər gətirilə qoyulə qabağınıza, siz də təsdiq edirsiniz və sən tutdu getdi də. Yes.